Ermənistanın və dünyanın hərbi ekspertləri 44 günlük müharibə zamanı Azərbaycan hərbi hava qüvvələrinin döyüş helikopterlərinin hava hücumundan müdafiə sistemlərinə yaxalanmadan aktiv əməliyyatlarda iştirak etməsi faktını acı olsa da etiraf edir. Galanyus bu barədə erməni kütləvi informasiya vasitələrinə və Military AM saytına istinadən xəbər verir. Məlumatda qeyd olunur ki, 44 günlük müharibə zamanı Azərbaycan arsenalında olan Mi-24 Griffin və Mi-35M döyüş helikopterlərindən geniş istifadə edib. Əməliyyatların ilk günü Azərbaycana məxsus bir döyüş helikopteri aviasiya zərbələri zamanı düşmənin açdığı ateş nəticəsində zədələnib və qəza eniş edib. Geridə qalan 43 gün ərzində erməni ordusu bir dəfə də olsun Azərbaycana məxsus döyüş helikopterini vura bilməyib. Ekspertlər bunun səbəbini Azərbaycan hərbi hava qüvvələrinin döyüş helikopterlərinin olduqca alçaq uçuş keçirərək uzaq məsafədən idarə olunan və idarə olunmayan müxtəlif tip raket komplekslərindən istifadə edərək düşmənə dəqiq zərbələr endirməsi ilə izah edirlər. Helikopterlərlə alçaq uçuş keçirmək olduqca riskli addımdır və böyük peşəkarlıq tələb edir. Azərbaycan modernizasiya olunmuş Mi-24 Griffin və Mi-35M helikopterləri ilə 44 gün ərzində düşmənə ağır zərbələr endirmiş, irəliyən quru qoşunlarına güclü atəş dəstəyi vermişdir. İkisi. İkisi, tanrım var. Bak.